bahar adı onlar kimlərdi bu barədə isə ruhiyə özü məlumat verəcəy bizə ruhiyə sabahın xeyir buyur söz səndədir Salam, sabahınız xeyir, Sərdar və Kübra. Sizi və bizi ekran qarşısında izləyən bütün tamaşaçılarımızı salamlayıram. Bugünkü canlı bağlantımızın mövzusu Dünya Çempionatlığına vəsiqə qazanan idmançılarımızla bağlıdır. Bəli, artıq ə, bir neçə gündür ki, Dünya Çempionatlığına lisenziya qazanmış ə, idmançılarımızın adları, kimliyə artıq bəlli olub. Elə mən də istəyirəm ki, bununla bağlı daha ətraflı məlumatı Burda mənim yanımda dayanan qonağım var, Əsəd Cəfərliyim. Azərbaycan Biliard Federasiyasının vitse prezidenti. Bizim izləyicilərimizi salamlayardınız və bizə daha ətraflı məlumatı bölüşərdiniz. Salam əvəla, xoş gəlmisiniz. Təşəkkür edirəm bu müsahibə üçün də. Bəli, fevral ayının 10 və 12-si arasında Azərbaycan milli yığılma komandasının idmançıları arasında Dünya Çempionatına lisenziya qazanmaq üçün seçmə mərhələlər keçirildi və mərhələdə milli yığılma komandamızın 4 idmançısı bu turnirdə iştirak etməyə lisenziya qazandı. Turnir qaraşıq piramida növü üzrə keçiriləcək. Fevral ayının 27-sindən mart ayının 2-ci nə qədər davam edəcək. Qırğızstanın paytaxtı olan Bişkek şəhərində keçiriləcək və inşallah bizdə öz idmançılarımıza hansı ki 4 nəfər dediyimiz Ramin Səməndarov, Azər Haciyev, Seyhun Ağayev və Yahya Məmmədov idmançılarımız milli yığılma komandamız idmançılar lisenziya qazanıb. Onların uğur qazanması üçün həmin tarixə qədər intensiv məşqlər keçiriləcək biz federasiya olaraq da əlimizdən gələn hər cür dəstəyi edəcəyik ki inşallah milli yığma komandamız Azərbaycanımızı gözəl şəkildə təmsil edib və həmin yarışda uğurlu nəticələr əldə əldə əlsinlər sizə ətraflı məlumat üçün təşəkkür eləyirəm. Mən istəyirəm ki, indi isə yaxınlaşaq. Dəfələrlə qalib gələn Azərhaciyev, Azərbaycan Biliard Federasiyasının qalibi, lisenziya qazanmış şəxslərdən biri kimi sizin də fikrinizi almaq istəyirik. Buyurun, bizim izləyicilərimizə fikirlərinizi bölüşün. Necə hissələr keçirirsiniz? Əs-salamun aleykum. Bir də çox sağ olun ki, gəlmisiniz. Şəstər adidir, dünya çempionatıdır. Çox böyük məsuliyyət var. Ona görə də Yığımda Federasiya bu seçmə oyunları keçirdi və demək olar ki, hazırda Azərbaycan yığımasının 12 nəfərindən 4 nəfər seçildi. Bu birinci dəfə deyil, biz dünya çempionatına gedirik ə ona görə də hisslər belə deyək biz idmançıyıq, yarışa gedirik və təbii ki ən əsas fikrimiz bayrağımızı qaldıraq, məcəhətdə yerləri tutaq və uğurla evimizə qayıdaq. Ümumiyyətlə oyunun qaydaları necədir? Oyunun qaydaları Rus bilyardında 3, 4 növ bilyard var. Bu Rus bilyardının qarışıq piramid növüdür. Demək olar ki, bu təzə bir növdür, bir son 5 ildə məşhur olan bir oyundur və oyun qaydası odur ki, bir şardan oynayırsan, sarı şardan oynayırsan və imkan qədər bu şardan istifadə edib 8 nə şar vurmağa çalış. Əsas qaydalar budur. Deyirəm, bu. çox sağ olun ətraflı məlumatınız üçün. Və qeyd eləyək ki, turnir rəvəsiqə qazanmış şəxslər Azərbaycan İdman və Gənclər Nazirliyinin təşkilatı ilə yola salınacaqlar. Ruhiyə təşəkkür edilir. Minnətdarıq. Əslində idmanlı görüntülər, idmanla bağlı söhbətlər hamısı bir pozitiv saçır. İnsanın bədəni sağlam olanda mənəviyyat da pozitiv olur. Əziz tamaşaçılarımız, elə idmanla həm də ruhiyyənin materialdan davam edir. Söhbət nədən gedir? Dünyanın